Dövlət Təhlükəsizliyi Xidməti diplomatik nümayəndəliyin binasında terror aktı törətməyə cəhd edən şəxsi tərki silah edib. Xəbərin təfərrüatı az sonra olacaq. Günün saat 12 buraxılışı efirdədir. Studiyada Əsmər Vəlisoydu. Anonslara diqqət edək, daha sonra ətraflı davam edəcəyik. Azərbaycanda terrorçu cinayət başında saxlanıldı. Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat barədə məlumat yayıldı. Qüds yaxınlığında silahlı insident baş verdi. Hücum nəticəsində yaralananlar var. İsmayıllıda yenə zəlzələ baş verdi. Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yaydı. İndi isə təfərrüatı ilə Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva 17 noyabr Milli Dirçəliş günü ilə bağlı paylaşım edib. Xatırladaq ki, bu tarix 1988-ci ilin noyabr-dekabr aylarında Bakıda başlayan Milli Azadlıq Hərəkatı ilə bağlıdır. Bakıda Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində Azərbaycanda diplomatik nümayəndəliyin binasında terror aktı törətməyə cəhd edən şəxs tərk silah edilib. Artıq məhkəmənin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri də seçilib. Bakının Səbail rayon məhkəməsində Dövlət Təhlükəsizliyi Xidməti müstəntiqinin Hüseynzadə soyadlı şəxs barəsində verdiyi vəsatətə baxılıb. Trend xəbər verir ki, məhkəmənin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. İş materiallarından məlum olur ki, uzun müddət gizli müşahidələr aparan Hüseynzadə soyadlı şəxs 2023-cü ilin noyabrında xarici dövlətin Azərbaycandakı diplomatik nümayəndəliyinin Bakıda olan inzibati binasına silahlanmış vəziyyətdə terror aktı törətmək üçün soxulmağa cəhd edərkən, Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində cinayət başında saxlanılaraq tərki silah edilib. Saxlanılan şəxs Cinayət Məcəlləsinin 28.214.2.3 və 28.214.2.6 maddələri ilə təqsirləndirilir. Yeri gəlmişkən Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarının cinayət başında yaxaladığı şəxslə bağlı təfərrüat məlum olub. Belə ki, saxlanılan şəxs İsrailin Bakıdakı səfirliyinə hücuma cəhd edib. Bu barədə İsrailin Xarici İşlər Nazirliyindən məlumat verilib. Məlumatda bildirilib ki, İran əsilli olduğu güman edilən silahlı şəxs İsrailin Azərbaycandakı səfirliyinə daxil olmağa cəhd göstərib. Lakin Azərbaycanın Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən qarşısı alınıb. O həbs edilib və 4 ay müddətinə nəzarət altına alınıb. Davam edirik. Azərbaycan UNESCO-nun İnsan və Biosfer proqramının 2023-27-ci illər üçün Beynəlxalq Əlaqələndirmə Şurasına üzv seçilib. Bu barədə Azərbaycanın UNESCO yanında daimi nümayəndəliyi 10-cu hesabında X hesabında məlumat paylaşıb. Azərbaycan UNESCO-nun İnsan və Biosfer proqramının Beynəlxalq Əlaqələndirmə Şurasına 2023-2027-ci illər üçün üzv seçilib. Bu barədə Azərbaycanın UNESCO yanında daimi nümayəndəliyi X hesabında məlumat yayıb. Təbrik edirik, Azərbaycan 110 səslə UNESCO-nun İnsan və Biosfer proqramının Beynəlxalq Əlaqələndirmə Şurasına 2023-2027-ci illər üçün üzv seçilib. Nümayəndəlik diqqətə çatdırıb. Prezidentin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Ermənistanla sülh və ikitərəfli münasibətlərin normallaşması ilə bağlı paylaşım edib. Onun sözlərinə görə Qarabağ münaqişəsi bu institut yaranandan bəri ATƏT-in qarşısında duran məsələlərdən biri olsa da, lakin münaqişəni həll edə bilməyib. Azərbaycan Ermənistanla sülh və ikitərəfli münasibətlərin normallaşmasına çalışır. Bunu Prezidentin köməkçisi Hikmət Hacıyev X hesabında bildirib. Azərbaycan Avrasiyanın daha geniş xəritəsində ən uzun müddətli münaqişələrdən birinin həlli modelini yaradıb. Qarabağ münaqişəsi bu institut yaranandan bəri ATƏT-in qarşısında duran məsələlərdən biri olsa da, ATƏT münaqişəni həll edə bilməyib. Minsk qrupu uğursuzluğa düçar oldu. Minsk qrupu əmsədri institutu ona görə uğursuz oldu ki, həmin qurumun missiyası Ermənistanın Azərbaycana qarşı işğalını saxlamaq və davam etdirmək idi.
Yeri gəlmişkən Amerika Birleşmiş Ştatları qrupun həmsədr ölkələrindən biriydi. Hərbi işğal və ədalətsizliyin bu fəsli artıq başa çatıb. Ona görə də indi Azərbaycanın gündəliyi sülh və Ermənistanla Azərbaycan arasında iki tərəfli münasibətlərin normallaşdırılmasıdır. Amma istənilən sülh öhdəliyi iki tərəfin öz rolunu oynamasını tələb edir və Ermənistan da öz rolunu yerinə yetirməli və xoş niyyət nümayiş etdirməlidir. İndi regionumuzda yeni reallıqlar və status quo yaranıb. Bu yeni reallıqlar ədalət, qanunçuluq və legitimliyə əsaslanır, Hikmət Hacıyev qeyd edib. Amerika Birleşmiş Ştatları Azərbaycana qarşı qərəzli siyasətini davam etdirir. Belə ki, bu ölkənin senatı 907-ci düzəlişin icrası ilə bağlı qərar qəbul edib. Bu akt isə Azərbaycana hərbi yardımın qadağan edilməsini nəzərdə tutur. Amerika Birleşmiş Ştatları Senatı Azərbaycana hərbi yardımı qadağan edən aktı qəbul edib. Bununla Senat 2023-cü il Ermənistan Müdafiə Aktını təsdiqləmiş olur. Sənədə əsasən Amerika Birleşmiş Ştatları Prezidenti Azadlığa Dəstək Aktına 907-ci düzəlişin icrasını həyata keçirməkdən imtina etmək hüququndan məhrum edilir. Başqa sözlə, qərar Azərbaycana hərbi yardımın qadağan olunmasını nəzərdə tutur. Sənəd digər məsələlərlə yanaşı Ermənistana xaricdən hərbi məqsədlərlə maliyyənin ayrılmasına icazə verir. Xatırladaq ki, Azərbaycan Xarici İşlər Nazirliyi Amerika Birləşmiş Ştatları tərəfinin 907-ci düzəlişin icrasının müvəqqəti dayandırılması məsələsi ilə bağlı belə laqeyd hərəkəti ölkəmizə qarşı bədxah addım adlandırıb. Bu arada Amerika Birleşmiş Ştatları rəsmi Bakı ilə İrəvan arasında sülh danışıqlarına dəstək vermək niyyətindədir. Bu barədə Dövlət Departamentinin sözçüsü Matthew Miller məlumatı yayıb. Yeri gəlmişkən qeyd edək ki, Azərbaycan Ermənistanla Amerika Birleşmiş Ştatlarında keçiriləcək görüşdən imtina edib. Amerika Birleşmiş Ştatları Azərbaycan və Ermənistan arasında sülh danışıqlarını dəstəkləməyə davam edəcək. Bunu Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller Azərbaycan tərəfinin Amerika Birleşmiş Ştatlarına keçiriləcək görüşdən imtinası ilə bağlı sualı cavablandırarkən deyib. Daha əvvəllər də dediyimiz kimi biz Ermənistan və Azərbaycan arasında problemlərin həlli üçün sülh danışıqlarını dəstəkləməyə davam edəcəyik. İstər burada, istərsə də başqa yerdə olsun. Hər iki tərəfi bu danışıqlarda iştirak etməyə təşviq edirik. Bu bizim siyasətimiz olaraq qalacaq. Amerika Birləşmiş Ştatlarının dövlət rəsmisi bildirib. Ermənistanın paytaxtında yerləşən İrəvan Dövlət Universitetinin Kimya, Coğrafiya, Əczaçılıq İnstitutunun yerləşdiyi korpusda partlayış baş verib. Məlumat və hadisənin baş verdiyi yerin yaxınlığında çəkilən görüntülər Ermənistanın Telegram kanallarında paylaşılıb. İlkin məlumata əsasən partlayış Kimya kafedrasında baş verib və 3 nəfər ağır xəsarət alıb. Hadisə yerinə təcili tibbi yardım xidmətinin briqadaları və yanğın söndürən avtomobillər cəlb edilib. Bakunyusa baxırsız, Qüds yaxınlığında isə silahlı insident baş verib. Belə ki, ərazidə yerləşən sərhəd keçid məntəqəsinə avtomobillə gələn şəxslər insanlara atəş açıb, hadisə zamanı yaralılar olub. Qüdsün cənubunda yerləşən nəzarət keçid məntəqəsinə silahlı hücum olub, avtomobillə məntəqəyə gələn 3 nəfər insanlara atəş açmağa başlayıb. Nəticədə 7 nəfər yaralanıb. İsrailli polisin məlumatına görə onlardan birinin vəziyyəti ağırdır. Hüquq mühafizə orqanları terrorçuları zərərsizləşdirə biliblər. Hazırda nəzarət keçid məntəqəsi bağlıdır, hücumun baş verdiyi yerdə istehkamçılar işləyir. Artıq bir müddətdir ki, İsmayıllı ərazisində yeraltı təkanlar qeydə alınır. Növbəti zəlzələ bugün yerli vaxtla 04:56-da İsmayıllı stansiyasından 3 kilometr şimalda baş verib. Respublika Seismoloji Xidmət Mərkəzi bu barədə məlumat yayıb. İsmayıllı rayonunda 3.4 magnitudalı zəlzələ olub. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib. Zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən, Noyabrın 17-si yerli vaxtla saat 04:56-da İsmayıllı stansiyasından 3 kilometr şimalda İsmayıllı rayonunda magnitudası 3.4, dərinliyi 7 kilometr olan zəlzələ qeydə alınıb. Yeraltı təkanlar 3 bal gücündə hiss olunub. Davam edirik. Naftalanda 3 uşaq anası itkin düşüb. Hadisə rayonun Küçəkənd kəndində qeydə alınıb. Əməkdaşlarımız gəlinin qaynanası ilə həm söhbət olub, təfərrüat öyrənməyə çalışıblar. İzləyək.
Naftalanda 3 uşağı anası itkin düşüb. Noyabrın 11-dən yoxa çıxan 27 yaşlı Fatimə Quliyevanın qaynanası Rəna Quliyeva gəlini haqqında Baku TV-nin yerli bürosuna danışıb. O, gəlinin sonuncu dəfə bu ilin avqust ayında 3 az yaşlı evladını evdə qoyaraq getdiyini bildirib. Qaynana gəlinin getmə səbəbini aralarında yaranan mütəmadi ailə münaqişəsi ilə əlaqələndirib. 6 ildir bizim evimizdə olub, anası atasız qızdır. Yəni, çox istəmişəm. Belə də əvvəlcədən yaxşı olub. Sonradan nəyəsə gəlin biraz narahatçılıq yaratdı, narahat hərəkətlər oldu, söz söhbət oldu evdə, heç nədən söz söhbət yaradırdı, ancaq baş aça bilmirdim niyə. Biraz keçdi aradan gördüm, yox, bu nəsə fikri başqa, tamam başqa bir şeydir, bunu mən məcbur saxlayıram burada. Gedir, gedirəm evimizə, gedir bir 15 gün, 20 gün qalır, yenə gəlir. Bu üç balasına baxmırdı. Elə mən saxlayırdım. Yoldaşı çox istəyirdi, hər şey alırdı. Başa salırdım ki, evladlarınız var, yaxşı olasınız. Ancaq neysə başa düşmürdü müəllim, vallax. Nə qədər elə əyağım biri qaçaq idi buradan. Yoldaşı vallax elədiyi əməlin cəzasını çəkir, il yarımdan çoxdur getdiyi. Qeyd edək ki, 27 yaşlı Uca rayon Küçəkənd kənd sakini Fatimə Quliyeva Naftalan şəhərində itkin düşüb. O, noyabrın 11-də Naftalanda yaşayan valideynlərinin evindən çıxaraq bir daha geri qayıtmayıb. İtkin düşən şəxsin əlamətləri belədir. Boyu 155 cm, gözlərinin rəngi qəhvəyi, orta bədən quruluşludur. Evdən çıxarkən onun əynində qara rəngli hicab və dini geyim olub. Və sonda, hər kəs mənzil sahibi olmaq arzusundadır, amma son dövrlər ölkə ərazisində evlərin bahalaşması bir çoxlarının bu arzusunu əl çatmaz edib. Təkcə bu ilin yanvar-sentyabr aylarına olan statistikaya əsasən, mənzillər ötən ilin müvafiq dövrü ilə müqayisədə 10% bahalaşıb. Maraqlı da bunun səbəbi nədir və qiymətlərin qalxması nə qədər davam edəcək, əməkdaşlarımız mövzunu araşdırıb. Bahalaşmanın müddəti var ki, gedəcək. Bunun hələ bu yaxın zamanlarda azalma ehtimalı gözlənilmiş. Evlərin bahalaşması davam edir. Rəsmi statistikaya görə mənzillərin qiyməti 2023-cü ilin yanvar-sentyabr aylarında əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 10% artıb. Bəs bahalaşmanın səbəbi nədir? Bu proses nə vaxta qədər davam edəcək? Bazarda böyük günü tələbat var. Düzdür, evlər elə qiymətlərə gəlib çıxıb ki, yəni, gələn istəyir ki, məsəl üçün, 2 otaq, 3 otaq alsın. Bugünkü gün 2 otaq vaxtında alırdısa 70-80 minə. İndi 2 otağın qiyməti 120-130, hətta 140 minə var. Yəni, belə artımlar var. 3 otaq başlayırdısa 90-100 arası normal evlər, indi 150-160, hətta 180 min. Burada əsas səbəblərdən biri yaxın xarici ölkələrdən Azərbaycana investisiya məqsədli daşınmaz əmlakın alınmasıdır. Xüsusilə də Rusiya vətəndaşı olan ən çox da soydaşlarımız və Rusiya vətəndaşları olan digər millətlərdən olanlar, həmçinin hətta İsrail vətəndaşları son vaxtlar maraq göstərməyə başlayıblar daşınmaz əmlak bazarında, yəni evlər alırlar. Bundan başqa Ukraynadan olan soydaşlarımız bizə Bakı şəhərindən xüsusilə daşınmaz əmlaka böyük maraq göstərirlər və xeyli sayda həm də icarəyə verilmə məqsədi ilə daşınmaz əmlak alırlar. Yəni, həm xarici ölkə vətəndaşlarının daşınmaz əmlak bazarına maraq göstərməsi, həm də ölkənin özündə daxili olaraq vətəndaşların, yəni xüsusilə də gənc ailələrin tələbinin yüksək olaraq qalması, təklifin isə azalması ildən ilə bu birbaşa bazara təsir göstərən amillərdəndir. Ekspert Elnur Fərzəliyev isə fərqli düşünür. Hesab edir ki, yaxın 5 il ərzində evlərin qiymətləri enəcək. Qiymət artımları hələ də davam edir. Lakin düşünürəm ki, yaxın gələcəkdə böyük qayıdış tam başa çatdıqdan sonra ölkəmizdə, xüsusən də paytaxt Bakı və digər böyük şəhərlərdə əmlakların qiymətlərində enmələr qasılmaz olacaq. Hal-hazırda azad olunmuş ərazilərimizdə artıq 3 ildən artıq müddətdir ki, tikinti bərpa işləri gedir və o səbəbdən həmin ərazilərdə böyük işçi qüvvəsi cəlb olunaraq ərazilərin tikinti bərpa və digər iaşə obyektlərində çalışırlar ki, bu da o ərazilərdə yeni iş yerlərinin açılması ilə bərabər həmçinin axına səbəb olur. Ərazilər
tam minalardan təmizləndikdən sonra, yəni tikinti həcmi daha böyüdükdən sonra və qayıdış daha çox olduqdan sonra Bakı və digər böyük şəhərlərdə artıq daşınmaz əmlaka bugünkü mövcud vəziyyət qədər tələbat olmayacaq və bu səbəbdən qiymətləri düşünürəm ki, yaxın 5 illikdə ciddi əmələr müşahidə olunacaq. Bir sözlə, yaxın müddətdə qiymətlərin enməsini gözləmək əbəsdir. Tələb olduqca evlərin bahalaşması davam edəcək. Belə hörmətli tamaşaçılarımız, bu saata çatıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Bizi sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Saat 15-də təkrar görüşənədək hələlik.